Salam rayon Laçı Abşeron kanalı izleyicileri. Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yenicə təmirdən çıxmış bir gözəl mənzilimiz sizə göstərir. Bina 6 mərtəbədir, mənzil isə 2-ci mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 54 kvadrat metr 2 otaqlı. İndi biz hal-hazırda mənzilin girişində, koridorundayıq. Qapıdan girən kimi sağda bu yer şkaf üçün nəzərdə tutulub. İndi biz başlayırıq mənzilimizin qonaq otağından. Bu mənzilin qonaq otağıdır. Gördüyünüz kimi mənzil çox gözəl zövqlə təmir olunub. Mənzil şəhərcinin tam mərkəzində yerləşir. Mənzillə məktəbin ara məsafəsi 90-100 metr olar. İndi biz keçirik mənzilimizin mətbəxinə. Bu mənzilimizin mətbəxidir. Və indi isə keçirik biz mənzilin balkonuna. Bu isə balkonuna. Mənzilin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, telefon xətti dayanır. Qazın da xətləri çəkilib inşallah yaxın vaxtlarda veriləcək. İndi isə biz keçirik mənzilin sanitar qovşağına. Sanitar qovşağı da çox gözəl zövqlə təmir olunub. Bu isə sanitar qovşağıdır. Və kabin üçün yer ayrılıb. Bu isə kabin üçün nəzərdə tutulub. İndi isə biz keçirik mənzilin yataq otağına. Bu isə yataq otağıdır. Yataq otağında da solda bu yer şkaf üçün nəzərdə tutulub. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.